Suriye ilə Səudiyyə Ərəbistanı arasında uçuşlar 12 ildən sonra bərpa olunub. Xarici medianın yaydığı məlumata görə, Suriye hava yollarına məxsus təyyarə iyulun 11-də səhər saatlarında Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyada eniş edib. Suriyanın adı çəkilən ölkədəki səfiri Ayman Solsan uçuşların bərpasını iki qardaş ölkə arasında münasibətlərin inkişafı prosesində əlavə addım kimi qiymətləndirib. Xatırladaq ki, 2012-ci ildə Suriyada vətəndaş müharibəsi başlayandan sonra Ər-Riyad ilə Dəməşq arasında diplomatik əlaqələr kəsilib, qarşılıqlı uçuşların həyata keçirilməsi dayandırılıb. Məlumat üçün bildirək ki, rəsmi Dəməşq yalnız 2023-cü ilin mayın 7-sində Ərəb Liqasına qayıtmaq qərarına gəldiyindən 2 gün sonra Səudiyyə Ərəbistanı ilə diplomatik əlaqələrin bərpa olunduğunu açıqlayıb. Lakin buna baxmayaraq, iki ölkə arasında buzların əriməsi prosesi ləng gedir. Belə ki, Krallıq Dəməşqə yeni səfirini yalnız 2024-cü ilin mayında, yəni münasibətlərin bərpasından düz bir il sonra təyin edib.